bu həftə şou aləmində bir qalmaqal düşdü ki, gəl görəsən, aləm bir-birinə dəydi. Sən demə, xatunun verilişlərin birində Elarizi parodiya etməsi müğənnini özündən çıxarıb. Xoşuma gəlmədi, xoşuma gəlmədi. Loğalı bağlalı, divalı dolalı, apşilon torpağı odlar diyalı. Əslində parodiya eləmək pis şey deyil, amma bunu profesionallıq eləməlidir, amma bunu profesionallıq eləməlidir. Baxma, məni oxuma azad da öyrədərsən ilahi. Baxma, məni oxuma azad da öyrədərsən ilahi. Parodiya etməkdə özünü peşəkar hesab edən xatuna Elarizin cavabı. Gəlsin, öyrədim, yaxşı parodiya eləsin məni, mən də deyim ki, ay elə. Apşilon torpağı odlar diyalı. Xatunun mənə parodiya eləməyi xoşuma gəlmədi. Öz aramızda eləsəydi, xoşuma gələrdi. Amma efir vasitəsilə parodiya eləməyi xoşuma gəlmədi. Bəlkə onun da kimlərsə onu tırkalayıb, nəyəsə o tırkaya gedib ki, ona elə bir xəbəri elə çatdırıblar ki, elə bir adam çatdırıb ki, o doğrudan da pərt olur. Bu sənin işin deyil. Sən gərək oxuyasan. Sən gərək oxuyasan. Baxma, məni oxuma azad da öyrədərsən ilahi. Xatun bu öyrətmək məsələsinə yaman əsəbləşdi. Deyib ki, gəlsin yanına, mən öyrədərəm ona. Mənə gəl ki, Elarizin mənə öyrədə biləcəyi bir şey yox. Elariz xatunu qeyri-peşəkarlıqda ittiham elədi. Çünki o aktrisa deyil, o müqənnidir. Hələ aktrisa kimi o özünü sübut eləməyib, hansısa bir rol oynamayıb. Xatun, sənə efir vasitəsilə parodiya eləmək olmaz. Xatun Elarizin bu qadağasına görün necə cavab verdi. Bu demək deyil ki, xatun bir də parodiya eləməyəcək. Yəni, bu mənim bir istedadımdır. Bəlkə də mənim elə bir verilişim olacaq ki, həftədə bir dəfə canlı-canlı. Orada mən elə parodiyalar eləyəcəm ki, bütün reytinglərdə mən qıracam. Bütün reytinglərdə mən qıracam. Elariz efir vasitəsilə xatuna cavab verməsinin səbəbini belə açıqladı. Bu elə, bu parodiya da efirdən gəlib də, ona görə efirlə cavabı verilməlidir. Amma öz aramızda stol ətrafında problem olursa, onu efirə çıxartmaq lazımdır. Onu elə stolun arxasında da həll etmək lazımdır. Onu elə stolun arxasında da həll etmək lazımdır. Xatun sən demə, indiyə də Elarizin zənglərinə cavab vermirmiş. Bəlkə də mən cavab versəydim, bəlkə də biz indi düşmən olardıq, qanlı düşmən olardıq. Elə yaxşı olub ki, köməkçi ilə danışmasan. Elə yaxşı olub ki, köməkçi ilə danışmasan. Bu parodiya məsələsində xatundan incik düşən yalnız Elariz Məmmədoğlu olmayıb. Qoxdum. Kimi parodiya etmək xatunu peşman edib. Nə olar Allahım, ayırma bizi. Nə olar ya. Nasibəri məni yığmışdı. Bacıla deyilən, onun nəsli qarşıq Azərbaycandan köçürdər, həm. Mama, balaş da evdə, mama bilib, atam bilib, hamı bilib. İndi baxmada bunlar da həyəcanlandılar ki, sən niyə görə parodiya elədin? Parodiyadan sonra xatunu həyəcanlandıran müğənni ilə sən demə, heç də münasibətləri yaxşı olmuyub. Əvvəldən mənim münasibətim deyəndə ki, həmən müğənni, mən toya gəlmişəm, toyda məni oxumağa qoymayıb. Bax, valla, inanın mənə ki, mən ondan sonra nə qədər ağlaya-ağlaya çıxdım toydan. Məni toyda qoymayıb insan oxumağa. Xatun bu məsələdə özünə nə ilə haqq qazandırdı? Onların özlərini ki, kevin, şiklər, sonra bu şəhərdələr parodiya eləyəndə bundan xoşu gəlir. Hətta onların bəzi müğənnilərin biri də özləri deyirlər ki, onlara ki, bizi parodiya eləyin ki, biz gündəmə gələk. Amma bunlara, ən bunlara qıcıq olan bir siz nədir? Xatunun bunları parodiya eləməyi. Və bunu da deyilər ki, bu parodiya eləmir, bizim ağzımızı əyir. Bu qalmaqalın nəticəsi olaraq incik düşənlərin biri-birləri ilə münasibətləri nə yerdə olacaq,
bilmirik. Amma xatunun son sözü yəqin ki, hamıya maraqlı gələcək. Amma İlhami xanım, dedi xatun parodiyaya davam, arxanda mənəm. Heç kəsdən çəkinmə, sən bir qəbahətli bir iş görmürsən, heç kəsin şərəf ləyaqətinə toxunmursan, sən öz istedadını görsəsin.